Salam dəyərli izləyicilər. Qobu yolunda 140 marşrutun yolunda yolun məsafəsi 200 metrlikdə belə bir səliqəli paket kupça evimiz çıxıb. Sağacların hamısı var. Həyət elə bir iki maşın girən, üç maşın girən həyəti var. Tam təmirdir. Evimiz özü hündür kürsülüdür, badvallıdır. Koridor sistemli evdir. Belə normal koridoru var. Solda belə bir mətbəxi. Sağda belə bir zalı. Burada bir yataq otağı. Burada da yenə belə bir səliqəli yataq otağı var. Belə geniş bir hamam sanuzeli də var burada. Qiymət 56 mindir. Sənəd paket kupçadır. Bütün kanallar var. Yolla məsafəsi də 200 metr, 250 metr maksimum. İstəyənlər əlaqə saxlayın.